OpenAI ChatGPT-yə təşəkkür edirəm və zəhmət olmasa kimi nəzakətli cavabları təmin etmək üçün hər il 10 milyonlarla dollar xərcləyir. Yenavaz.com Tom's Hardware portalına istinadla xəbər verir ki, bu barədə OpenAI-in baş direktoru Sam Altman bildirib. Onun sözlərinə görə hesablamalar göstərir ki, ChatGPT nəzakətli mesaj yazıb təşəkkür edirəm və zəhmət olmasa deyənlərə görə ChatGPT əlavə elektrik enerjisi sərf edir. Nəticədə şirkət bu nəzakətli ifadələr üçün hər il 10 milyonlarla dollar xərcləməyə məcbur olur. Süni intellektin hissləri olmasa da istifadəçilər instinktiv olaraq ona bir insan kimi təşəkkür edir və nəticədə Altmanın qeyd etdiyi kimi ən qısa cavablar belə ciddi xərclərə səbəb olur. Buna baxmayaraq Sam Altman əmindir ki, bu xərclərə dəyər. Onun fikrincə bu ifadələr süni intellektlə daha mehriban və daha səmimi qarşılıqlı əlaqə formatı yaradır. Onun sözlərinə görə OpenAI xərcləri azaltmaq üçün şablon cavablar tətbiq etməyi nəzərdən keçirir, lakin digər tərəfdən də söhbəti təbii saxlamağa üstünlük verir. İlk baxışdan cansız proqram qarşısında nəzakət nümayiş etdirmək mənasız görünə bilər. Bununla belə bir çox AI tərtibatçıları bunun vacib olduğunu iddia edir. Məsələn, Microsoftun dizayn meneceri Curtis Beavers nəzakətli sözlərin yekun cavablara təsir etdiyini irəli sürür. Onun fikrincə, nəzakətli sözlər həmçinin modelin sonradan təqlid etdiyi peşəkarlıq səviyyəsini müəyyən edir.